Bu dağlara həmişə çox yağış yağır. Heyf ki, səslərini artıq eşidə bilmir. Mən indi çıxmalıyam. Evdə yeməyə heç nə yoxdur. Gedim, tez də qayıdıb gələrəm. Yox, yox. Getmə. Əli qaydanda alacaq. Onun yadından heç nə çıxmır. Yox, mən hər halda gedim. Yüzə... Suyu qoydum. Nə olub? Qorxma, mənim balam, qorxma. Bəlkə getməyəsən, ana. Mən ac da oturaram, amma sən qal. Yox. Uşağımın biri indi orada ac-acına düşmənlə döyüşür. İkisinin ac qalmasına razı ola bilmərəm. Sən qorxma. Burada sakitcə otur. Pəncərəyə də yaxın getmə. Heç nədən qorxma, yaxşı? Atanın dərmanları rəftədir. Ağrısı başlasa verərsən. Qorxma. Sən heç nədən qorxma. Qorxma. Əli, oğlum, gəldin. Bağışla məni, bacı. Əli?
Mən sizi qorunmaq üçün elimdən gələn hər bir şey elədim. Amma bacarmadım. Sən gərək qoymazdın anamız evdən çıxsın. Bu dağlara gedən yollar İndi qıpqırmızıdır. Qulaq as mənə. Nə edirsən et, amma onların əlinə düşmə. Sən elə bilmirsən onlar sənə nələr edə bilər. Fəridə, mənim balaca qızım. Səbirli ol. Tezliklə hər şey bitəcək. Sən bunların öhdəsindən gələcəksən. Biz bunların öhdəsindən gələcəyik. Dərmanlarımı da ata bilərsən. Daha mənim onlara ehtiyacım yoxdur. Ata. Ata. Ata.